Sabahınız xeyir, hörmətli tamaşaçılar. ATV Xəbərin saat 10 olan buraxılışını təqdim edirik. 30 oktyabr 2020-ci il. Ötən ilin bu günü Cəbrayıl rayonunun Xudavirdili, Qurbantəpə, Şahbələtli, Xubyarlı kəndləri, Zəngilan rayonunun Aladin, Vecnəli kəndləri, Qubadlının Kavdadıq, Məmər, Mullalı kəndləri işğaldan tam azad edilib. Gecə ərzində döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində davam edirdi. Müxtəlif istiqamətlərdə düşmənin xeyli sayda canlı qüvvəsi və texnikası məhv edilərək sıradan çıxarılıb. Ermənistan silahlı qüvvələri Göranboy, Tərtər, Ağdam, Ağcabədi və Göygöl rayonlarının ərazisini ağır artilleriya qurğularından atəşə tuturdu. Ağgöl və Göygöl milli parklarının ərazilərində yanğınlar baş verdi. Buna baxmayaraq Azərbaycan xalqının əzmini qırmaq mümkün olmadı. Ordumuz qələbəyə doğru yürüşünü davam etdirdi. İşğaldan azad edilmiş ərazilərdə polis əməkdaşları tərəfindən silah sursatların aşkar edilməsi məqsədi ilə profilaktik tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Füzuli rayon polis şöbəsinin əməkdaşları rayonun işğaldan azad edilmiş ərazilərində 3 avtomat, 2 pulemyot, 2 qumbara atan, 1 faqot tank əleyhinə idarə olunan raket sistemi, 185 ədəd müxtəlif növ mərmi, 75 ədəd partladıcı və 4100 müxtəlif çaplı güllələr aşkar edərək aidiyyatı üzrə təhvil veriblər. Türkiyə Cumhuriyyətinin 98-ci il dönümü münasibəti ilə Bakı Olimpiya Stadionunun üzərində qardaş ölkənin bayrağı proyeksiya olunub. Bununla əlaqədar Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cahit Bağçı Twitter səhifəsində paylaşım edib. Respublika gününə dəstək verən qardaş Azərbaycanımıza səmimi qəlbdən təşəkkür edirik deyə səfir qeyd edib. Davam edirik. Hazırda müşahidə edilən yağışlı hava şəraiti ilə əlaqədar Zığ dairəsi, hava limanı və Heydər Əliyev prospekti Mərdəkan Bilgə yolunda bütün zolaqlar üzrə sürət həddi indirilib. Bakı Nəqliyyat Agentliyinə verilən məlumata görə məqsəd hərəkətin təhlükəsizliyini təmin etməkdir. Sürücülərdən müəyyən olunan sürət həddinə əməl etmələri xahiş edilib. Ümumiyyətlə, yağışlı havada paytaxt yollarında vəziyyət necədir? Bu barədə məlumatı bizimlə hazırda birbaşa bağlantıda olan əməkdaşımız Nuray Mustafa çatdıracaq. Sabahınız xeyir Nuray. Hazırda paytaxtın hansı ərazisindəsiniz və vəziyyət necədir yollarda? Buyurun. Sabahın xeyir olsun könül, tamaşaçılarımızı da salamlayıram. Bəli, sizin qeyd etdiyiniz kimi yağışlı hava şəraiti xüsusi olaraq paytaxt yollarına öz təsirini göstərir və biz hazırda Xırdalan dairəsi istiqamətindəyik. Elə arxada göstərmək istərdim ki, Bakı-Sumqayıt yolunu görə bilərsiniz ki, həftənin adi günlərini, belə deyək, həftə içi günlərdə Bakı-Sumqayıt yolunda olduqca sıxlıq müşahidə edilir. Lakin şənbə günü olmasına baxmayaraq nisbətən avtomobillərin daha az olması müşahidə edilir. Xüsusi olaraq da Sumqayıtdan Bakıya giriş istiqamətində avtomobillərin daha çox olmasını, şənbə günü olmasına baxmayaraq daha çox olmasını müşahidə edirik. Arxada isə gördüyünüz kimi Xırdalan dairəsinə girişdi və burada da avtomobillərin daha çox olmasını müşahidə edirik. Sıxlıq nisbətən belə deyək də pik saatlarda daha çox olur. Qarşıdakı dəqiqələrdə, günün ilərləyən dəqiqələrində isə daha az belə deyək avtomobillərin intensivliyində daha az olmasını müşahidə edirik. Qeyd etdiyiniz kimi dünən günün ikinci yarısından etibarən havanın qeyri-sabit olmasını müşahidə etmişik. Bugün günün ikinci yarısından isə yağışı nisbətən kəsəcəyi gözlənilir. Günün ikinci yarısına axşama doğru isə şimal şərq küləyinin əsəcəyi bildirilir. Hələ ki paytaxt yollarını qeyd etdiyim kimi şənbə günü olmasına baxmayaraq avtomobillərin daha çox olmasını müşahidə edirik, sıxlığı müşahidə edirik nisbətən. Mənim olduğum ərazidə qeyd edəcəyim informasiyaları bunlardan ibarətdir. Könül, söz yenidən sizdədir. Çox sağ olun Nuray, təşəkkür edirik ətraflı məlumata görə. Buraxılışımız davam edir. Azərbaycan və Almaniyadan tibb mütəxəssislərinin iştirakı ilə Zəfər Tibb Simpoziumu davam edir. Səhiyyə Nazirinin müavini Rahim Əliyev bildirib ki, tədbir nevrologiya, radiologiya, onkologiya həm də COVID-19-un bəzi aktual problemlərinə həsr edilib. İnsult mərkəzlərinin təşkili və radiologiya sahəsindəki ən müasir təcrübələr bölüşülüb. Vurğulanıb ki, Azərbaycanda da belə insult mərkəzlərinin yaradılmasına başlanacaq. Tədbirdə Almaniyadan gələn qonaqların müəllifi olduğu ən son elmi yeniliklər diqqətə çatdırılıb. Simpozium Səhiyyə Nazirliyi, Diasporla İş üzrə Dövlət Komitəsi, Almaniya-Azərbaycan Radioloji və Neyroradioloji Cəmiyyətinin təşkilatçılığı ilə keçirilir və 2 gün davam edəcək.
Azərbaycandakı insult xəstələrindəki elmi araşdırmaların ümumiyyətlə bizim bildiyimiz, istinad etdiyimiz elmi ədəbiyyatlara daxil olması üçün vacib faktorlardan biri həmin insult xəstələrinə standartlaşdırılmış şəkildə tibbi xidmətlərin göstərilməsidir. Azərbaycanda pilot layihə kimi insult mərkəzlərinin qurulması artıq ön plana çıxıb və artıq başlanılıb və düşünürəm ki, Azərbaycanda bundan sonra daha dəqiq həmin xəstələrdəki statistikaları aparmaq olacaq. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti Bakı Olimpiya Stadionunun yaxınlığında yerləşən Çənlər Parkının ərazisində təlim keçirib. Təlimin mövzusu şərti yanğının yüksək sayılı çağırışla söndürülməsi olub. Məqsəd şəxsi heyətin peşə və fiziki döyüş hazırlığının artırılması, yanğın zamanı təhlükəsizlik qaydalarına riayət, müəssisə rəhbərliyi ilə yanğın söndürmə rəhbəri arasında yanğın zamanı qarşılıqlı əlaqələrin müəyyənləşdirilməsidir. Dövlət Yanğından Mühafizə Xidmətinin hazırki təlimə Bakı qarnizonununla 20-dən artıq yanğın texnikası 70 nəfərə yaxın şəxsi heyəti cəlb edilmişdir. Şərti olaraq Çənlər Parkında artıq gördüyümüz kimi baş vermiş şərti yanğın hadisəsi söndürülmüşdür və təlim zamanı qarşıya qoyulmuş məqsədlərə nail olunmuşdur. Bu kimi təlimlər tək Bakı şəhərində yox, Respublikamızın digər şəhər və rayonlarında strateji əhəmiyyət kəsb edən, eyni zamanda insanların çox toplaşdığı obyektlərdə mütəmadi olaraq keçirilir. ATV xəbəri izləyirsiniz. Dünyada indiyə də yeni növ koronavirus aşkarlanan insanların sayı 246 milyon 760 minə çatıb. Rəsmi statistikalara əsasən, yoluxanların 5 milyondan çoxu bu infeksiyanın qurbanı olub. Dünya Səhiyyə Təşkilatının rəhbəri yeni təhlükəli virusun yarana biləcəyi ilə bağlı xəbərdarlıq edib. Amerika Birləşmiş Ştatlarında 5-11 yaşlı uşaqların Pfizer-BioNTech vaksini ilə peyvəndlənməsinə icazə verilib. Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus daha təhlükəli virusun yarana biləcəyi ilə bağlı xəbərdarlıq edib. Ghebreyesus bildirib ki, nə vaxtsa yer kürəsində qarşısının alınması mümkünsüz olacaq, daha bir virusun yaranmasına bioloji nöqteyi nəzərdən şübhə yoxdur. Qurum rəhbəri dünya ictimaiyyətini COVID-19 pandemiyasından dərs almağa və yeni pandemiyaya hazırlaşmağa çağırıb. Dünya Səhiyyə Təşkilatının rəhbəri bir daha vaksinlərin paylaşdırılmasındakı qeyri-bərabərliyə diqqət çəkib. O xatırladıb ki, hazırda dünya əhalisinin 36% tam peyvənd olunub. Afrikada isə bu göstərici cəmi 6% təşkil edir. Vaksinlərdən söz düşmüşkən, Amerika Birləşmiş Ştatları Qida və Dərman Vasitələrinin Keyfiyyətinə Nəzarət İdarəsi 5-11 yaşlı uşaqların Pfizer-BioNTech vaksini ilə peyvəndlənməsinə icazə verir. Qurumun açıqlamasında qeyd olunur ki, sözü gedən preparatın bu yaş qrupundan olan şəxslərdə yaratdığı immunitet 16-25 yaşlı insanlardakı reaksiya ilə eynidir. Tədqiqatların nəticələrinə əsasən, vaksinin effektivliyi 90,7% təşkil edir. Xəstəliklərə nəzarət və profilaksika mərkəzləri müvafiq qərarla bağlı kliniki tövsiyələri gələn həftə müzakirəyə çıxaracaq. Fərdə Abbasova xəbərlər. Nadir və nəsli kəsilmək təhlükəsi olan heyvanların artırılması və onların tarixən məskunlaşdıqları ərazilərə köçürülməsi üçün bir sıralı layihələr həyata keçirilir. Nəticədə ceyranların da sayı artırılır. Layihə çərçivəsində növbəti addım Şirvan Milli Parkından gətirilən ceyranların Samux Ovçuluq Təsərrüfatının ərazisinə buraxılması olub. Bununla da təsərrüfat ərazisində ceyranların sayı 800-ə çatıb. Samux Ovçuluq Təsərrüfatının ərazisində növbəti dəfə ceyranların təbii artımını təmin etmək məqsədi ilə Şirvan Milli Parkından gətirilən 5 baş ceyranın əraziyə buraxılması mərhələsindəyik. Hazırda ceyranlar əraziyə ilk dəfə gəliblər və buraxılması təmin olunur. Azərbaycan təbiətinin incilərindən sayılan ceyranları qorumaq və təbii yolla sayının artırılmasına nail olmaq. Bu məqsədlə 2010-cu ildən xüsusi layihənin icrasına başlanılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Heydər Əliyev Fondu, Aidiyyə İctimai Birliyi və Ümumdünya Vəhşi Təbiət Fondunun Azərbaycan nümayəndəliyinin dəstəyi ilə ceyranların yayılma arealı genişləndirilir. O onun balasıydı. Bax, bayaq bura.
Ceyranların ölkəmizdə, eləcə də Cənubi Qafqazda tarixi məskənlərinə qaytarılması proqramı uğurla icra olunur. Şirvan Milli Parkı ərazisindən tutulan ceyranlar bundan əvvəl Acınohur Sarıca düzünə, Bozdağ silsiləsinə, Ağgöl və Abşeron Milli Parklarına, Qobustan yaylasına buraxılıb. 40.500 hektar ərazisi olan Samux ovçuluq təsərrüfatında da ceyranların yaşamaları üçün mümbit şərait var. Ümumiyyətcə, Samux ovçuluq ərazisində təxminən 700-800'e yaxın ceyran var. Biz məhz bu ərazilərə təxminən 3 il bundan qabaq buraxdığımız 40 ceyrandan işçilərimiz tərəfindən, həm də öz apardığımız monitorinqlər tərəfindən müşahidə edirik ki, bu ərazilərə artıq bu ceyrana adaptasiya olunubdur. Təxminən bizim müşahidələrimizə görə 70-75'e yaxın 3 ildə təxminən ümumi bir 30 dənə əlavə artım müşahidə eləmişik. Əraziyə buraxılan ceyranların ilk növbədə sağlamlıqları yoxlanılır. Eləcə də hər birinin boynuna izləmə cihazı yerləşdirilir. Bu ceyranların harda olduğunu bilməyə və vəziyyətlərini nəzarətdə saxlamağa imkan verəcək. Xaliq Qurbanlı, Sədan Zeynalov, Nuray Mustafa, Xəbərlər. Bu saatə çatdıracağımız məlumatlar bu qədər. Hörmətli tamaşaçılar, növbəti buraxılışımız saat 12-də efirdə olacaq. Nəzərdən qaçırmayın. Hələlik.